Tovuz rayonunda qardaş qardaşı bıçaqlayıb. Hadisə rayonun köhnə sement zavodu ərazisində qeydə alınıb. Belə ki, Tovuz rayon sakini 1962-ci il təvəllüdlü Əbülfət İslamoğlu Salmanov mübahisə zəminində qardaşı Rövşən Salmanov tərəfindən bıçaqlanıb. Müxtəlif nahiyələrdən xəsarət alan yaralı Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onun vəziyyətinin orta ağır olduğu bildirilir. Hadisəni törədən şəxs polis tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.